Milli Məclisin növbədən kənar ilk iclası başlayıb. İclasın gündəliyinə 12 məsələ daxil edilib. Parlamentin sədri Sahibə Qafarova növbədən kənar sessiyanı açıq elan edib və Kəlbəcərdə şəhid olan jurnalistlərdən danışıb. Ermənistan Qarabağda başlamış bərpa və quruculuq işlərinə mane olur, minalanmış ərazilərin xəritələrini vermir, sərhəddə təxribatlar törədir, ərazilərimizə terrorçuların keçməsinə şərait yaradır. Müharibə başa çatdıqdan sonra Azərbaycan ərazisində həbs olunmuş təxribatçıları hərbi əsirlər kimi qələmə verməyə çalışır. Mən xahiş etdim ki, Ermənistanın düşmənçilik hərəkətlərinin qarşısını almaq üçün beynəlxalq təşkilatlara təsir göstərilsin. Baxmayaraq ki, müharibə bir neçə ay əvvəl başa çatıb, ancaq ermənilərin minaladığı ərazilərin xəritələrini vermədiyi səbəbindən hələ də hərbi qulluqçular və dinç sakinlər həlak olublar. Yeri gəlmişkən, hörmətli həmkarlar, iyunun 4-də Kəlbəcər rayonu ərazisində mülki şəxslərin, o cümlədən 2 jurnalistin mina partlayışı nəticəsində həlak olması Ermənistan dövlətinin terrorçu mahiyyətini bir daha sübut etdiyini də mən son günün görüşlərimdə də qeyd etdim.